Salam əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gördük sizə, axşamınız xeyir olsun. 125542 nəfər olduq. Yola davam. Dostlar, bir daha mən sizin hamınızı prezidentindən tutmuş sıravi vətəndaşına qədər, 7-sindən 70-nə qədər, qadını 2-lə hamınızı Zəfər bayramı münasibətilə təbrik edirəm və Allaha dua edək ki, bu bayramımız, bu qələbəmiz daimi qalıcı və əbədi olsun. Hər birinizi təbrik edirəm. Bu 8 noyabr yaddan çıxmasın. Şuşanın azadlığı bizim şərəf tariximizdir. Xankəndində keçirilən parad isə ümumiyyətlə bu tarixin zirvəsidir. Mən gözəl başa düşürəm ki, dünən o bəzi erməni terrorçuları bu kadrlara baxanda hansı hisslər keçirirdilər. Təbii ki, erməni xalqını bir oradan ayırmalıyıq. Erməni xalqının arasında son vaxtda görürsünüz ki, xeyri sağlam fikirli insanlar əmələ gəlir. O da başa düşüblər ki, başqa xalqların, dövlətlərin əlində alət olmaqdandırsa, qonşularla insan kimi yaşamaq daha yaxşıdır. Dostlar, bizim bugünkü mövzumuz yenə də İsrail-Fələstin və xüsusilə də Türkiyə ilə bağlı olacaq. Çünki mən, yəqin siz də müşahidə edirsiniz ki, son vaxtlar Türkiyə ilə Azərbaycan əlaqələrini korlamaq üçün hansısa qüvvələr bir səlib yürüşünə başlayıblar. Ardınsa bir siqnal gəlib, ağıllı başlı artıq, hatta gizli belə qalmalı olan qüvvələr açıq şəkildə fəaliyyətə başlayıblar. Deyəsən, onlar indi baş verənləri son döyüş kimi qəbul edirlər. Son döyüşümü qəbul edirlər deyə bəzi hətta ən gizli qalmalı olan agentlərini belə işə salıblar, dolubla bütün sosial şəbəkələr, televiziyalar açıq şəkildə Türkiyə ilə Azərbaycanın münasibətlərini korlamaq, Azərbaycanı İslam dünyasından və Türk dünyasından təcrid edib məhv eləməyə planlaşdırıblar. Biz buna imkan verməməliyik. Biz xalqımızdan səmimi olmalıyıq, açıq olmalıyıq. Ona görə də bugün mən hər birinizdən xahiş edirəm. Bu mövzu ilə bağlı kimin nə fikir olacaq, zəng edəsin desin. Mən qısadana söhbətin məğzini sizə çatdırım. Biləsiniz ki, mövzumuzun əsas o məğz nədən ibarətdir. Bir çoxları belə bir tezis kəşf ediblər ki, biz müstəqil dövlətik, bizim öz dövlət maraqlarımız var, Türkiyənin öz dövlət maraqları var. O böyük dövlətdir, biz kiçik dövlətik. Ona görə də biz öz bildiyimiz yolundan getməliyik. İşimizdə bunları. Türkiyənin öz maraqları var, bizim öz maraqlarımız var. Türkiyə böyük dövlətdir, özü bilə neyinir. Biz kiçik dövlətik, biz özümüzə yoxun hərəkət etməliyik. Dostlar, mən bilmirəm, aranızda bilən varsa, xarş eləm, yazın. Vaxtı ilə Çanaqqalıda, Türkiyənin böyük savaşında, Azərbaycandan olan vətəndaşlar iştirak edib şəhid olublar, yoxsa yox. Lütfən bilən varsa, yazın bura. Çanaqqalıda. Ümumiyyətlə, o böyük davada ki, dünyanın 7 ölkəsi, bütün dünya demək olar ki, dökülmüşdür Türkiyənin üzərinə, Osmanlını parça-parça didik-didiləməyə çalışırdılar. O vaxt Azərbaycandan orada şəhid olan var, yoxsa yox. Bilən varsa yazın bura. Gülünə xanım yazır ki, minlərlə. Vidadi Fəzilə yazır ki, bəli olub. Abdullah Əlisə yazır, vardır. Babək Hüseyin yazır, bəli olub. Olub əlbəttə Zöhrə Zeynalova yazır. İştirak ediblər, yamını yazır. Vidadi Fəzəyə ki, mən özümü ziyarət eləmişəm. Deməli olub. Mən də bilirəm olub. Mən sadəcə bu sualı verdim ki, hər bir Azərbaycanlı bizim sahib bir tamaşaçımız bilsin söhbəti nədən getdiyini anlasın, mahiyyətinə varsın. Onu soruşuram. Görürsən bizim babalarımız o vaxtı nələrinə lazım idi geri vurduyorsunlar? Türkiyə ayrı dövlət, biz ayrı dövlət. Hətta tariximizdə, müharibələrimizdə olub.
Sultan Selim Şah İsmail saldırana. Görürsün niye dövüştüler. Dostlar, soruşuram ben sizden. 20. əsrin əvvəllərində Türkiyənin böyük qurtuluş davasında Azərbaycan türklərinin iştirakı niyə lazım imiş, niyə gitmişdilər? Deyirəm, bu sualı hamı cavab yazasınız. Beni fikirləşərsiniz ki, babalarımız dəlim olmuşdular, ağılları mı qaçmışdı, niyə gitmişdi? O ayrı dövlət, ben ayrı dövlət, mənim nəyimə lazımdır ki? Niyə gidib ölüb orada babalarımız? Ölmüyor bir şəhid olurlar. Özür istəyirəm ifadəyə görə. İkinci bir sualım. Siz hətta Sovet Azərbaycanının belə, Nərmanov artıq o vaxtı rəhbər olduğu dövrdə Azərbaycanın Türkiyə yardımları ilə bağlı bir məlumatınız var mı? Kimi xəbərə var ki, məlumata yazsınmır, zəhmət olmasa. Bilənlər yazsın ki, bizim kimi bilməyənlər də öyrənək. O vaxtı Türkiyə yardım lazım olanda, borç pul lazım olanda Azərbaycan Türkiyə yardım edib mi, borc edib verib mi? Zəhmət olmasa, bilən varsa yazsın. Bugünkü mövzumuz olduqca vacib mövzudur, dostlar. Mən sizə deyim ki, taleyüklü mövzudur. Çalışın ki, hər biriniz bu mövzunun müzakirəsində fəal iştirak edəsiniz. Əsrin əvvəllərində, 20-ci əsrin əvvəllərində Türkiyə, Azərbaycan yardım eləyib mi? Borç pul verib mi? Günlər xanım yazır ki, qızıl verib. Nərmanov eləyib, qardaş Qanxarlıq yazır. Hacı Zəndabın bəy də verib. Azər Xuda Şiroğlu yazır. Dostlar, məşhur bir söz var, bilirsiniz də. Hətta Nərmanova deyiblər ki, bəs xeyli qızıl yığıb göndəriblər Azərbaycandan ki, biz bu borcu qaytaracaq, nə edəcəyik? Nərmanovun məşhur bir məktubu var, sözü var. Biz türkləri də qardaşa boş vermirlər. Xatırladınız? Biz türklərdə qardaşa borc vermirlər. Görəsən niyə? Görəsən niyə bizim babalarımız birdən-birə ağılları qaçıb, yığıb Azərbaycanda qadınların şan üzüyü son tikəsini qoyublar, göndəriblər yardıma Türkiyə üçün. Niyə? Və əvəzsiz olaraq ki, biz də qardaş-qardaşı borc vermir. Yardım eləmək bizim vəzifəmizdir. Üçüncü bir sual vermək istəyirəm. Dostlar, zəhmət olmasa deyin, Ermənistanla bizim münasibətlərimiz pozulduğu vaxtdan Ermənistanla Ermənistan sərhədləri açıq olub ya bağlı olub. Bizə fikirləşirsiniz. Ermənistan Azərbaycan torpaqlarını işğalda saxladığı müddətcə Ermənistanla Türkiyə arasındakı sərhədlər açıq olub ya bağlı olub. Vidadi Fəzilov yazdı ki, bir ananın iki oğlu, o da olub, bu da olub. Azərbaycan, Türkiyə. Bağlı olub, Zöhrəb Səfərli yazdı ki, bağlı olub bizə görə. Həmişə bağlı olub. Ramin buzovunu alır. Eşk olsun Ramin bəy. Sadan deyirəm, bağırma basıram qardaş. Bağlı olub. İndi sual verirəm. Türkiyə ayrı dövlət, biz ayrı dövlət. Türkiyə nədən özünə milyonlarla ziyan vurur? Ermənistandan sərhədlərin uzun müddət bağlı saxlayıb. Niyə? Bir də fikirləşirsiniz. Xahiş edirəm, amma öz fikrini yazsın. Düşünün. İndi bu ekranlara dırmaşıb Türkiyə ayrı dövlət, biz ayrı dövlət, deputatı var bunlar, bu danışanların arasında deputatı var, partiya sədrləri var, gedən jurnalistləri var. Birdən belə bir ki, komanda yəni hardansa Azərbaycanın bu qədər dərdi problemi qala-qala orada İsrail hər 10 dəqiqədən bir uşaq öldürə-öldürə bu adamlar qalxıblar ayağa,
Türkiyənin əleyhinə ictimaiyyətimiz, xalqın mövqeyini dəyişdirməyə çalışırlar. Plus İsraillə burada nökərçilik eləyirlər. İsrailin dövlət terroru həyata keçirdi, bütün dünya görür və bunu qeyd edir, hamı. Hətta Amerikanın özü belə narahat olmağa başlayıb. Amma Azərbaycanda bəzi adamlar tutuquşu kimi təkrarlayırlar bəzi şeyləri. İndi mən sizə təqdim edəcəm. Sizcə Türkiyə ayrı dövlət olurla, biz ayrı dövlət olurla, bizə görə niyə sərhədlərin bağlı milyonlara ziyan çəkibdir? Mən bu sualları niyə verirəm, dostlar? Əvvəla bilərsiniz ki, bu danışan bəzi adamlar ki, Türkiyənin əleyhinə, bunlar nə qədər məkirli və ləhəqəsiz insanlardır. Və nə qədər alçaq adamlardır ki, Azərbaycanda yaşaya-yaşaya Azərbaycanın maraqlarını baltalayırlar. Təbii ki, şükür Allah, xalqımız hər şeyi bilir. Ayaqda, amma mən bu özünü ona görə gündəmə gətirmişəm ki, bəzi səbatsız vətəndaşlarımız, savadsız vətəndaşlarımız, bəzi çadırlı vətəndaşlarımız söhbətin nədən getdiyini bilsinlər. Türkiyə ayrı dövlətdir, biz ayrı dövlət. Bizim öz siyasətimiz var, onların öz siyasəti var. Mən sonunda indi bu Türkiyə mövzusu ilə bağlı sizə bir dənə də sual vermək istəyirəm. Siz necə fikirləşirsiniz? Allah uzaq arasın. Allah uzaq arasın. Türkiyə dövlət kimi çöksə, mən demirəm, xəritədən silinsə, yox olsa, zəifləsə, sizcə Azərbaycanın taleyi zor olacaq müstəqil dövlət kimi. Biz nə gözləyir onda? Sualını verə bildim. Türkiyə demirəm, silinsin xəritədən, nə bilim, yox olsa. Deyirəm ki, Türkiyə zəifləsə, olsa 5-ci, 6-cı dərəcəli dövlət. Mozambik kimi, misal üçün. Azərbaycanın dövlət kimi gələcəyin taliyiniz necə görürsünüz? Eşmədim. Üstümüzə yazın bilək. Bizi quzğun kimi parçalayarlar, Agif Sultanov. Mən belə baxıram. Mənim bu verdiyim sualların, cavabların Azərfi Dümaliyyəsi eş olsun hər birinizə. Bu qeyri-adi suallar deyil. Bu məntiqi şeylərdir, bundan başa düşür. Yaxşında başqa bir sual çıxır ortalığa. Türkiyənin zəifləyəcəyi halda Azərbaycanın vəziyyəti fəna olacaq, deyəcəm, çox pis var, bizi partiyada didəcəklər. Bir şey biləsiniz, Türkiyə zəifləyəcəksə Azərbaycan yoxa çıxsa dövlət kimi. Bizim dövlət dilimizi siləcəklər. Əgər Türkiyəni zəiflədə bilsələr, mən demirəm, ha, silsələr tarixdən, dövlət dili aradan qalxsa, inşallah axirətə qədər Türk var və Türk dövləti var, ya biləsiniz. Amma birdən Türkiyə dövləti yoxa çıxsa, çöktürsələr, dağıtsalar, parçalasalar. O halda Azərbaycanın dostlar həzm eləyib, ifraz eləməyəcəklər, üzr istəyirəm ifadəmə görə. Həzm eləyib, ifraz eləməyəcəklər, onu sinirəcəklər bütün damarlarına, qanlarına. Zəifləsəyinsə bizim həzm yiyəcəklər, dadacaqlar. Və o məsələ, bildiniz? Onda acaba bu qədər aydın məntiqi hamı başa düşə-düşə, bilə-bilə. Nədən bizim bəzi adamlar çıxıb efirlərə? Özə bulan arasında yedim, rəsm adamları var, deputatları var, jurnalistları var, tanınmış adamlar var, cəmiyyətdə ictimai rəyi formalaşdıran adamlar var. Nədən bunlar birdən-birə həyatsızcasına hakimiyyətin özündə razılığı, susqunluğu, hərəkətsizliyi ilə çıxıb Azərbaycan xalqın ictimai rəyini dəyişdirməyə çalışırlar? Nə olub, döngən dönmüşük? İndi atmaq olar Türkiyəyə, arxa çevirmək olar qardaşa. Yoxsa təzdən qayıtmaq qərarınız var Rusun qucağına. Əsəm vətənlər, naşkülü çox şeydir. Qədir bilməzlik çox şeydir. Əmanətə xəyanət qədər dəhşətli bir şeydir. Türkiyə, Türkiyə xalqı bizim qəlbimizə bir əmanət qoyub, ona sevgini. Biz o əmanətə xəyanət edənləri öz aramızda, sıralarımızda
olmağa imkan verilməliyik və verməyəcəyik. Bir baxın, o gün mən dedim, 1915-18-ci illərdə Azərbaycanda Bakı şəhərində şəhərində 18-ci ildə erməni və ingilis işğalçılarından xilas edənlərin arasında Fələstindən gələn məhz Fələstin ərəfləri olub. Burada qalıb şəhid olanlar da var. Qəbirləri bugün torpağımızdadır. Burada qalıb evlənənlər də var. Ümidli şəxsi mənim tələbə yoldaşımdır. Mənlə bir yerdə oxumuşuq. Onun babası Fələstindən gələn ərəb olub. Burada qalıb evlənib, gəliblər bizim namusumuzu, ləqətimizi qorumağa. Baxmayaraq ki, 2-ci eylondan öncə, 1916-cı ilin iyun ayının 5-də Məkkə valisi, o məşhur İbn Əli ki var, Həsən İbn Əli, Əl-Haşimi. Onun əli ilə xaric qüvvələr ərəblərin bir hissəsini təşkil edib qaldırıb, 15 min türk əskərini qılıncdan keçiriblər. Bəzi adamlar, dostlar, güvəndə o tarixi bəhanə edib, Azərbaycan vətəndaşı, güya bunlar Türkiyənin siyasətçilərindən daha ağıllıdırlar, daha təcrübəlidirlər və Türkiyənin mənafeyini, Türkiyənin özündən daha çox bilirlər və yanırlar buna görə. O tarixə istinad edərək nağıllar uydururlar. Əşi Fələstindən belə edirlər. İkincisi də orta son vaxtlar uydurulan, çox geniş yayılan İslam dünyasının və ərəflərin güya Qarabağ məsələsində Ermənistanı dəstəkləməsi ilə bağlı olan yalanlardır. Ayıq olun, ehtiyatlı olun. Bu yalanlara uymayın. Bu yalanlara uymayın. Ərəb dünyası, bütövlükdə İslam dünyası heç bir vaxt bizi tək qoymayıb bu döyüşdə. Heç bir vaxt. Nə siyasi baxımdan, nə maddi baxımdan. Bütün İslam dövlətləri, aparıcı imkanı olan bütün dövlətlər zamanında maddi dəstək edə veriblər Azərbaycana. Eləcə də bütün beynəlxalq tədbirlərdə həmişə Azərbaycanın haqlı mövqeyi müdafiə ediblər. Hətta narazı qaldığımız İranda. Bizim müstəqilliyimizi ilk tanıyan, 5-ci məsələ mənəm, tanıyan İran dövləti olubdur. Düzdür, Ermənistanla bağlı özünün müəyyən maraqları olsa da, heç bir vaxt deməyib ki, Qarabağ ermənindir, nə bilim, haqsızsız, nəsiz, nəsiz, belə şey deyilməyib. Miyana mövqə tutub bəzən. Bəzən ermənilərə yardım, kömək, cəngəzin açılmasında problemlər yaradır bizə. Amma bütövlükdə götürəndə, bütün İslam dünyası, İran da İslam dünyası demək deyil təkcənə. İslam dünyası həmişə Azərbaycan tərəfində olub. İndi bəzi uşaqlar, ağız göçəklər, çıxıblar, konukalarını basıblar, efirlərdə bu yalanı təkrarlayırlar. Biz döyüşəndə haradaydı siz? Belə suallar verirlər. Biz döyüşəndə Fələstinlər haradaydı? Fələstinlər sən döyüşəndə o vaxtda bomba altındaydılar. Bəd vaxt sən Fələstindən yardım gözləyirsən. Fələstindən yardım gözləmə bilirsiniz nədir? Ölüm ayağında olan adamdan dərman istəmək kimi bir şeydir. Səhrada suzundan yanan insandan su istəmək kimi bir şeydir. Bu adamlar o qədər ləhəqət salça adamlardır ki, mənim xalqımız xadəlühünlə istifadə edib, bilirlər ki, inanacaq da millət ona. Çıxıb o cür tezislər uydurlar. Biz döyüşədə sardaydınız. Bomba altındaydılar. 70 ildir Fələstin bomba altındadır. Və Fələstin xalqının bir hissəsidir, əgər kim nə baxsa, qəlbin təsiratına düşüb, yolun azıb, nə bilim, Osmanlıya qarşı çıxıbsa, bu demək deyil ki, biz 5-10 cinayətkara görə bütün bir xalqın pozulan haqqının müdafiəsindən imtina eləməliyik. Onda bizlə o satqın, o ərəblərin nə fərq oldu ki? Başa düşmədim. Axı, ərəblərin 90% satqın deyil, sənə qarşı pis olmayıblar. Son vaxtlar, dostlar, artıq bunların həyatsızlığı o qədər belə öz sərhədlərini aşıb ki, başlayıblar birbaşa bizim dinimizə qarşı, İslama qarşı təbliğatı. Azərbaycan vətəndaşı adı ilə çıxıb efirlərə İslamın əleyhinə ağzına gələn danışır.